Hər birinizi salamlayıram. Əziz şagirdlər və müəllimlər, necəsiniz? Dərsləriniz necə gedir? İnşallah ki, hər şey yaxşıdır və hər birinizə uğurlar arzulayıram. Bu videoda mənə gələn bir sual haqqında danışmaq istəyirəm. Ümumiyyətlə, çalışaram ki, bundan sonra mənə ünvanlanan sualları video formasında çəkim. Çünki bəzən, belə deyək də, sualları mən cavablandıra bilmirəm, gözümdən qaçır. Ona görə də çalışaram ki, video formasında cavablandırım. Əgər sizin də hər hansı bir sualınız varsa, rəy bölməsində yaza bilərsiniz və ya Instagramda yaza bilərsiniz. Sualımız necədir? Ki, sual belə idi ki, müəlliməm, ədəbiyyatdan qəbul imtihanında, yəni 3-cü qruplardan söhbət gedir. Ədəbiyyatdan 3-cü qruplarda şair və yazıçıların həyatı düşəcəkmi? Yəni biz onun həyatını öyrənəkmi? Və ya bəzi müəllimlər şagirdlərə çətin olmasın, yəni şagirdlərin işini çətinləşdirməsinlər deyə hər hansı yəni fərq eləmir şair və yazıçının həyatını öyrənməyə vermir, təkcə yaradılığını keçir. Mənim fikrimi soruşsanız, uşaqlar, demin proqramında həyatı və yaradılığı qeyd olunub. Yəni, həyata düşməyəcək deyə bir cümlə keçmir. Yəni, həyatı və yaradılığı mütləq ki, düşəcək. Əslində, doğrudur ki, həyatı haqqında sual az olur. Olsa belə bir sual, həmin sualda da mütləq yaradılığı ilə müqayisəli şəkildə o sual düşür. Mənim fikrimi soruşsanız, əgər ki, həyatını oxuyaq, yoxsa oxumayaq, mən sizə məsləhət görürəm ki, mütləq həyatını oxuyun, o imtihanda düşəcək deyə yox. Həmin şairin yaradılığını daha yaxşı mənimsəyəsiniz, həmin yazıçının yaradılığını daha dərindən anlayasınız deyə həyatda sizə çox kömək eləyəcək. İndi deyəcəksiniz ki, müəllimə, bu necə ola bilər axı? Baxın, uşaqlar, əgər biz hər hansı bir şairin və yazıçının həyatına baxanda görürük ki, hansı həyat tərzi yaşayıbsa, o şəkildə yazıb yaradıb. Yəni, biz bir şairin və yazıçının həyatını biləndə, yəni belə deyək də, mən düşünürəm ki, ədəbiyyata bir elm kimi yanaşmağımız doğru deyil, yəni bir dəqiq elm kimi yanaşmağımız doğru deyil, onsuz da o dəqiq elm deyil, ədəbiyyat söz sənətidir. Ədəbiyyatı bir məktəb kimi düşünsək, yəni həmin o şair və yazıçıları da həmin məktəbin müəllimləri kimi düşünsək, onları yaxın müəllimimiz kimi öyrənsək, yəni kimdirlər, nəcədirlər, harada təhsil alıblar, hansı həyat tərzi olur və nə yazıb yaradırlar. Təbii ki, hər hansı şair hansı həyat tərzini yaşayıbsa, o şəkildə yazır, o şəkildə əsərləri. Məsələn, bugün danışaq Qasımbəy Zakirdən. Qasımbəy Zakirin biz həyatını oxuyanda nə görürük? Şuşa şəhərində doğulub, düzdürmü, Qarabağda. Amma ömrünün müəyyən bir müddətində o Bakıya sürgün olunub. Yəni, bu həyatında şairimiz sürgün həyatı yaşayır. Biz bunu biləndə artıq onun yaradılığında olan bir şeiri, yəni Durnalar şeirini daha dərindən mənimsəyirik, daha yadda qalan olur. Yəni, bir insan, belə deyək də, bir şeyə daha bir mövzuya daha emosional, daha duyğusal yanaşanda daha yadda qalan olur. Məsələn, biz düşünsək ki, həyatımızda nə qədər insanlar var, biz onlara emosional və duyğusal yanaşdığımıza görə onlar haqqında məlumatlar bizim yadımızda qalır və ya öz haqqımızda, öz yaxınlarımız haqqında. Ədəbiyyatdakı şair və yazıçılara da o şəkildə yanaşsaq daha yadda qalan olur. Ümumiyyətlə, hər birimizin çəkdiyi ən böyük problem nədir? Ədəbiyyatın yadda qalmaq problemi. Yəni, ədəbiyyat yaxşı yadda qalmır. İstər müəllimlər, istər şagirdlər, hər biri bu mövzuda çətinlik çəkir. Ona görə mən sizə tövsiyə edərdim ki, bu şəkildə yanaşsaz ədəbiyyata daha yaxşı yadda qalan olur. Məsələn, biz yanaşsaq ki, məsələn, Qasımbəy Zakir bizim bir müəllimimizdir. Yəni, bizim bir məktəbimiz kimi düşünsək ədəbiyyata, yəni Zakir sürgün həyatı yaşayıb, sürgün həyatı yaşayan bir şair sevgidən, eşqdən, nikbinlikdən, pozitivlikdən yaza bilərmi? Əlbəttə ki, xeyr. Yəni,
Şair də insandır. Şairlər nəyə əsasən yazıblar? Yaşadığı duyğuları, keçirdiyi emosiyalara əsasən şeirlərini yazırlar da. Məsələn, biz o hissəni biləndə Zakirin həyatını, Zakiri bir şəxsiyyət olaraq tanıyanda, o zaman onun yaradıcılığı bizim üçün daha yadda qalan olur. Yəni, biz o zaman bilirik ki, məsələn, Durnalar şeiri haqqında biz Durnaları oxuyanda görürük ki, daha ictimai mövzuda yazılıb, sürgündə yaşadığı çətinlikləri, vətən duyğusu, vətən həsrəti ilə bağlı yazılıbdır. Yəni, sevdiyi üçün darıxıb, vətəni üçün darıxıb. O zaman Durnalar şeiri bizim üçün daha yaxşı yadda qalan olur və gec yaddan çıxacaq. Bundan əlavə də bir şairin həyatla yaradıcılığını müqayisə eləsək, orada da həmin məqamı biz görə bilərik. Gəlin elə Molla Pənah Vaqifin həyatı və yaradıcılığı haqqında danışaq. Biz Molla Pənah Vaqifin həyat və yaradıcılığına baxanda nə görürük? Qazaxda dünyaya gəlib, doğrudurmu? Amma o ömrünün müəyyən bir dövrünü Qarabağ xanlığında keçirib, yəni Qarabağa gedib, Şuşaya gedir və Qarabağ xanlığında keçirir, yəni orada baş vəzir vəzifəsini alır, İbrahim xanla da arası çox yaxşı olur. Ümumiyyətlə, biz Vaqifin yaradıcılığını iki hissəyə bölürük də, deyirik ki, bir hissəsi daha nikbin, həyat eşqi olan, daha pozitiv yazdığı şeirləri, digərisi isə daha bədbin, daha həyatdan küskün bir şəkildə olan əsərləri, yəni şeirləri. Biz baxanda ki, bunu biz həyatı ilə müqayisə edəndə biz bunu görə bilərik. Məsələn, Vaqif həyatını, ümumiyyətlə, çox gözəl bir həyat yaradıcılığı var. Yəni, Qarabağda doğulub, üzr istəyirəm, Qazaxda doğulub, sonradan Qarabağ xanlığında gedib, orada vəzifəsi olub və gözəl həyatı olub. Gözəl həyatı olanda da təbii ki, bu şairin yaradıcılığı da daha pozitiv, daha nikbin olur da, doğrudurmu? Amma şair ömrünün son günlərində, yəni artıq ölümünə az qalmış, yəni son günlərində çətinliklərlə uğraşır, sıxıntılar görür, problemlərlə qarşılaşır. Bu problemlər nə idi? Biz onun həyatını öyrənəndə nə görürük? Görürük ki, Vaqif Qarabağ xanlığında yaşayırdı da, orada fəaliyyət göstərirdi. Xanlıqda problem olub, yəni Qacar Qarabağ xanına hücum edir və Qacar Vaqifi öldürmək istəyir, amma bunu alındıra bilmir, çünki Qacar öz adamları tərəfindən öldürülür və həmin zaman Vaqifin belə deyək də, həyatı davam edir. Yəni, Vaqif çətin də olsa, ağırlı həyat da olsa, davam edirdi. Amma sonradan hakimiyyətə gələn Cavanşir həm oğlunu, həm özünü edam etdirir. Yəni, biz baxırıq ki, ömrünün son günlərini çox ağırlı, acılı və sıxıntılı keçirtmişdi. Ona görə də biz onun yaradıcılığına gedəndə, ömrünün sonlarına yaxın yazdığı şeirlərinə baxanda biz bunu hiss edə bilərik. Yəni, Müxəmməs, Bax qəzəli çox bədbin ruhda yazmışdı və ona əlavə real həyatda olan sıxıntıları, problemləri belə deyək də, əks etdirmişdi şeirdə. Ona görə də, məsələn, əgər bir şagird biləndə ki, Vaqifin həyatında belə sıxıntıları yaşamışdır, belə problemləri yaşamışdır və ona görə də ömrünün sonlarında yazdığı şeirlərindəki o bədbinlik, o sıxıntı buna görə idi və bu şəkildə daha yaxşı yadda qalan olur. Yəni, mən bir dəfə qeyd edirəm ki, çalışın ki, hər bir şairin, yazıcının həyatını öyrənin. Əzbərçilik formasında yox. Bir insan kimi hisslərinizlə, duyğularınızla o insanın keçirdiyi həyat tərzini anlamağa çalışın. Yəni, məndən tövsiyə budur. Yəni, yenə dediyim kimi, ola bilər ki, sizin müəllimləriniz deyir ki, həyatı öyrənməyin. O da vaxt itkisinə görə yəqin deyilir. Mən də əvvəllər o şəkildə deyirdim, çalışırdım ki, həyatını öyrətməyim şagirdlərə, daha çox yaradıcılığına. Amma son zamanlar hiss edirəm ki, bir şagird nə qədər ki, bir şairin həyatını bilsə, bir o qədər də yaradıcılığını bilir və yaradıcılığındakı yazdığı o şeirləri, o qəzəlləri
hiss edərək öyrənir və yadda saxlayır.